Məktəbli gənc müstəqil neyron şəbəkə yaradıb. Söhbət 11-ci sinif şagirdi Fərid Ağayevdən gedir. Fərid Rus bölməsində təhsil alır və gənc yaşlarından Open Beta X şirkətinin qurucusudur. O, sözü gedən şəbəkəni qurmaq üçün 2 il vaxt sərf edib. Gəncəvi AI adlı süni intellekt proqramı ChatGPT, Copilot Microsoft, Gemini Google kimi proqramlardan heç də fərqlənmir. Fərid Ağayev deyir ki, Nizami Gəncəvinin Azərbaycan ədəbiyyatına verdiyi töhfələr səbəbindən yaratdığı neyroşəbəkənin adını Gəncəvi qoyub. Və bu şəbəkə ideyalar yaratmaq, tədrisə və tədqiqata kömək etmək, söhbət əsnasında istifadəçi ilə ünsiyyət qurmaqla həyatın bir çox sahələrində faydalıdır. Hazırda Gəncəvi ancaq Facebookda aktivdir. Gəncəvidən bütün sahələrdə istifadə etmək mümkündür. Tibb, biznes və digər bütün sahələrdə insanlar tamamilə bundan pulsuz şəkildə istifadə edə bilərlər. Şəbəkə 144 milyardlıq parametrlərlə əsas predmet olaraq götürülür və bütün dünyada əvəz olunmaz bir məqamdır. Fərid deyir ki, yaratdığı neyroşəbəkə hazırda 3 dildə, Azərbaycan, İngilis və Rus dillərində fəaliyyət göstərir. Bu proqram Azərbaycan dilində məlumatları son zamanlar populyar olan ChatGPT-dən daha yaxşı çatdırır. Süni intellektdə Azərbaycan dilində istənilən sualı verib saniyələr keçmədən dolğun cavab almaq mümkündür. У нас нейросеть в 10 раз. Gəncəvi Azərbaycan dilində ChatGPT-dən 10 dəfə daha yaxşı başa düşülür. O şəbəkə Azərbaycan dilində yanlışlara yol verir, amma Gəncəvi Azərbaycan dilində məlumat verə bilən ən mükəmməl modeldir. Proqramın yaradıcısı bu sahəyə investisiya qoyulsa, Azərbaycanın da süni intellekt sahəsində dünyada liderlik edən ölkələr arasında ola biləcəyi fikrindədir. Bizə dəstək lazımdır ki, irəlidəki hədəflərimizi təmin edə bilək. Niyə də yox? Biz bu sahəyə investisiya yatıran şirkətlərdən və insanlardan dəstək gözləyirik. 17 yaşlı gənc gələcəkdə informasiya təhlükəsizliyi fakültəsində təhsil almaq və bu biliklərini daha da inkişaf etdirmək niyyətindədir. Onun planları arasında yaratdığı süni intellekt modelini təkmilləşdirmək və təbliğ etmək durur. Bizə isə Fərid Ağayevə dəstək olmaq düşür. Onun yaratdığı neyroşəbəkə ilə Facebook üzərindən Gəncəvi AI yazıb tanış ola bilərsiniz. Şəbnəm Qurbansoy, Fəqan Əliyev, Xəzər Xəbər.